ağzından onları da oxusun. Görəşir ki, 41-lə 20-ci də cavab verib keçərəm. Deyəsə onları oxubaq da belə bir o məsuliyyəti istəyib oxumaq da istənmir. Nərmin xanım, onlar bir söz deyim mən. İndi qrupda 5 nəfərdir. Nərgiz xanım, Kim müəllim mən, 5-ci kimdir? Sinif nümayəndəsi Fərqanə. Fərqanədir. Sinif komu yəni? Həqiqətən. Sinif komu elə. Mən dedim tələbələr çıxsın. Siz məni dinləmədiniz. Mən dedim mən çıxım, səs gəlmədi. Ona görə heç nə. Əd də eşitmədim, çıxa bilərsiniz. Əslində mən sinif komu tərəfindən nəzarətçi lazımdı deyirdim. Ağzımda bir an çıksın, çıxsın, bu ne öz başlanıq diye siz eləyirsiniz ümumiyyətlə. Şimdi ben imkanı diyandırarım, bakarsın. Silifkomu tələbə saymırsınız, tələbə sayılmır, o ne, ne sayılır orada? Keçə tələb olundu. Hazır yeni başlandı. Məsələn, ikinci uşaq idi danışırdı. İkinci uşaqda indi qol tunu üçünüdür. Üç nəfər də qol tunu növbəsinin nümayəndəsi burda bizə lazım deyil, şam tutan lazım deyil. Üçcü uşaqlar daxil olurlar. Bu qədər. İki bir assistent var, müəllim var, Nərgiz xanım var. Təlifnə müəddəsinə üçündü ki Uşaqlara qoşmağa görə şeylərdir. Siz göndərirsiniz. Siz və mən bilmirsiniz, tələbəni necə qoşmaq lazımdır. 3 zəng sorğu göndərirsiniz, qəbul olurlar. Burada bir şey yoxdur, çətin bir şey yoxdur. Bu səfəri qoşun imtahanı.